Bugün şəhid Nadir Ərşadoğlu Bədəlovun doğum günüdür. Bakı şəhər Şəhidlər Xiyabanında dəfn olunan şəhidimizin 55 yaşını, onun doğmaları, yaxınları, adının verildiyi Qubadlı rayon Dondarlı kənddən orta məktəbinin kollektivi, döyüş yoldaşları məzarı önündə qeyd ediblər. Nadir Bədəlovun həyat və döyüş yolundan danışılıb. Qeyd olunub ki, 1967-ci il iyunun 18-də Qubadlı rayonun Dondarlı kəndində anadan olub. 1984-cü ildə Dondarlı orta məktəbini, 1991-ci ildə Azərbaycan Politexnik İnstitutunun qara və əlvan metalların tökmə ixtisası üzrə tam kursunu bitirib, eyni zamanda zabit rütbəsi alıb. Gənc mühəndis metallurq 1992-ci il yanvar ayından Azər Elektroterim Elm İstehsalat Birliyinin Ağır Elektrik Avadanlığı Zavodunda əmək fəaliyyətinə başlayıb. Qeyrətli oğullarımız kimi Nadir də vətənin çağrışına səs verib, könüllü olaraq hərbi komissarlığa müraciət edib. 1992-ci il avqustun 7-sində cəbhəyə yola düşüb. Nadirin başçılıq etdiyi topçular bateriyası Ağdərə və Tərtər bölgələrində gedən döyüşlərdə fədakarlıqla vuruşub. Laçın rayonunun Güləbird, Səfiyan, Aşağı və Yuxarı Pərəcan, Suarası kəndləri, Susuzdağ və Qızqəbri yüksəkliklərinin düşməndən təmizlənməsində igid topçuların əvəzsiz xidmətləri olub. Qubadlı uğrunda gedən son döyüşlərdə 31 avqust 1993-cü ildə bir tankla son damla qanına kimi ermənilərlə üzbəüz döyüşərək qəhrəmancasına həlak olub. Şəhidimizin canını qurban verdiyi Qubadlı rayonu və ümumilikdə Qarabağ torpağı bugün azaddır. Bildirək ki, 2020-ci il sentyabrın 27-sindən başlayan, 44 gün davam edən və Qarabağda daxil olmaqla işğal altında torpaqlarımızın qaytarılması ilə nəticələnən vətən müharibəsi tariximizin ən parlaq səhifəsinə, Azərbaycan xalqının iftixar və qürur mənbəyinə çevrilib. Azərbaycan xalqı öz liderinin, Müzəffər Ali Başkomandan İlham Əliyevin ətrafında sıx birləşərək bütün dünyaya öz gücünü, mətinliyini, mübarizliyini nümayiş etdirib. Prezident İlham Əliyev öz xalqı ilə vəhdətdə olan lider kimi mübarizlik rəmzinə çevrilib. Azərbaycan 30 ilə yaxın davam edən münaqişədə qalib tərəf oldu. Ərazi bütövlüyümüz bir mənalı olaraq təsdiq edildi. Ölkəmizdəki xalq iqtidar ordu birliyi sözün əsl mənasında dəmir yumruğa çevrildi. Prezident İlham Əliyevin dəmir yumruğu tarixi ədaləti bərpa etdi. Qubadlı rayonu 25 oktyabr 2020-ci ildə işğaldan azad olunaraq öz əsl sahiblərinə qaytarıldı. Bugün Qarabağımız azaddır və biz buna görə şəhidlərimizə borçluyuq. Şəmistan Fikrətli, Dünya TV.